الله على محمد آل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين ثم الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين وشفيع قلوبنا أبو القاسم محمد اللهم صل على محمد وآل محمد وصلوات الله ورحمته على آل بيته الطيبين الطاهرين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يومك اللهم كن وليك الحجة بن الحسن صلواتك عليه وعلى آبائه في الساعة وفي كل الساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه عرزك توعى وتمتعه فيها تبيل وحبلنا رأفته ورحمته وَدُوَائِهُ وخيره اللهم عجل لوليك الفرج والعافية والنصر عزيز ودير لي إزلاي جلرميس سيزلاري زهرة تبي إكرام لارنان إمام مهدي كمد سلام Müqəddəs Necefül Əşref şəhərindən Həzrət Əli (ə.s.)-ın hərəminin yaxınlığından səizləri salamlayırıq və sizlər üçün Həzrət Əli (ə.s.)-ın müqəddəs şəhərində dualar edirik. Bildiyiniz kimi mövzumuz İmam Məhdəd (ə.s.)-ə haqqındadır ki, o Həzrətə mərifətimiz olmalıdır. O bizim zəmanəmizin imamıdır. Geybdə olsa belə O bizim imamımızdır və biz onu təməssük eləməliyik, ona sökənməliyik. O Əhləbeytəleyhissəlamun axirə zamanda bizə tapşırdığı bir əmanətdir. Və xüsusən həzrət peyğəmbərin dəfərlərlə öz müqəddəs cəlamlarında mənim övladlarımın sonuncusunu qaim olacaq, axirə zamanda yaşayacaq onun zamanında yaşayan və o qeybdə olan zaman ona söykənən şiyələrimizin fəzilətləri, üstünlükləri, digər şəxslərdən fərqləri, hətta o qeybdə olan zaman o qeybdə olan zaman əgər bizim şiyələrimiz öz əqidələrində möhküdarlarsa, onun qeybətinin zamanı, onun imamətinə söykənərlərsə, onun zuhurunun intizarında olarlarsa və onun zuhuru üçün ən, ən Aməllərdən biri dua eləməkdir. Aməllərinə məşğul olarlarsa, kəannəmə cürivə təvəccü kənnəmə ishtəşhədə beyne yə dey rəsulullah. Elə bil ki peyğəmbər yanında şahid olub, peyğəmbərlə birlikdə döyüşəcək olur. Axirəz zamanda imam zamanının qeybəti zamanında o həzrətə mənəfət olmaq, o həzrəti tanımaq, o həzrəti intizarında olmaq bu dərəcədə mühümdür və vacibdir. Çünki əhl-i xilafın kitablarında da var ki, və bizim də əhl-i baytəli müssəlləmən rivayətlərimiz mövcuddur ki, e, mütevâtir şəkildə ki, bir nəfər əgər yaşayarsa, öz zamanəsini məlum tanımalıdır. Çünki əməllərin, ibadətin, itaatətin, bəndəsliyin ilk şərti zamanın İtəyat edici vasitəsi ki var o e, zəmanənin həccəti İmamdır. Onu tanımalısan. Əgər onu tanımasan, sənin ibadətlərin heç bir faydası yoxdur. Necə ki Quranda Allah buyurur ki: "Və men əzəllu mimmen ittəbahəhu bəğayr hudəmin Allâh." Allah tərəfindən təyin olunan qayət edici vasitəyə təvə olmayan özünə yol seçib hərəkət edən şəxslərdən daha zəlalətli olan şəxs kimdir? Ən böyük zəlalətli olan şəxs budur. Hətta ibadət ehli olsa da belə, Allah'a ibadət eləsə də belə, ilk gündə şərt ki, Allahın höccətini qəbul eləməlisən. Əgər onu qəbul eləməsən, sənin ibadətində qabrdır. O mütvatı şəklə Tejar əhli məzhəblərin də kitablarında var. Əmirəl-müəmmini təkrar olsa da üzrürlüy sayarsınız əziz və dəyərli izləyicilərimiz. Əmirəl-müəmminin qasiya xutbəsində nə buyurur? İlahi höccəti tanımağın, onu qəbul etməyin, İndi siz əzizlər deyərsiz ki, bəlkədə ki e, bu qədər bəlkə söhbətə ehtiyac yoxdur. Biz imaməti qəbul edirik, imam mehdi nə qəbul edir, Cəhlanəvi də qəbul edir. Bizim bu söhbətlərdən məqsəmi məqsədimiz ilahi höccəti, yəni imamı imamların vasitəsi ilə tanımaq. Mən qəbul edirəm bəli 12-ci imam var, o e, peyğəmbərin nəvəsidir, peyğəmbərin qarınındır. Bəli, qəbul edirəm, amma digərlərini də qəbul edirəm. Onun e, zəhurun bəzən şək yaranır məndə, bəzən deyirəm onun viladəti ki, bəlkə var peyğəmbərdən Axır zamanda o qədər insanlar çaşqınlıqda olacaq, o qədər zəlalətdə olacaqlar ki, hətta onun imamətini qəbul ediyən insanların çoxusu belə onun imamətini inkar edəcəklər. Məyyuz uşaqlar və deyəcəklər ki, maliləfi alə Muhammad, malilə alə Muhammad haçə, daha Əhməddən birinə ehtiyacı yoxdur. Bura qədər 11-ci həccətə qədər bəli, Allah həccət imam göndərmişdi. Daha 12-ci olsaydı birdən dindiyə qədər zühur eləyərdi. Bu qədər yaşamasdı, bu qədər itizarında olmazdı onun. Biz Əhləbeytəleyhissalamə xüsusən bu günkü gündə zamanımızın imamın imamların vasitəsi ilə tanımalıyıq və Quranla təsdiq etmək. Peyğəmbər nə buyurdu? İn takun fikum mustaqaleyn kitaballa və itraf Çünki mən sizin aranızda böyük, ağır 2 dənə ağır əmanət qoyuram ki, Allahın kitabı və məhərrə əhli beyidir. Bunlar heç vaxt bir-birindən ayrılmazdır. Ki ta cənnətdə mənim yanıma gələənə qədər. Ona görə İmam əleyhissalam buyurur ki, Allahın həccətini tanımağın ən ədna, ən aşağı dərəcəsi budur ki, biləsən ki, onun itaatı vacibdir və Allah tərəfindən həccətdir və sənin hər bir şeyin O'na bağlıdır. Yani o olmasa sen yaşamarsın, o olmasa dünya yaşamaz, o olmasa sen diyebilmezsin, Allah onun vasıtasıyla her bir şeyi hayatta saxlayır. Bir rivayeti sizlerle okuyacağım ki Abdülazim Hasan'ı, Abdülazim Hasan'ı İmam Hasan Aleyhisselam'ın nesilindendir. İmam Hasan Aleyhisselam'ın oğlu Zeyd, Zeyd'in oğlu Hasan, Hasan'ın oğlu Ali, onun da oğlu Abdülazim ki İmam Hasan Aleyhisselam'ın nesilindendir. عبدالعظیم حسنی امام حسن امام زواد علیه السلام نن نگلی دیر حسنی امام زواد علیه السلام نن نگلی بله بیور من داخل اولدم دخلت علی سیدی محمد ابن علی که امام زواد علیه السلام یا نه داخل اولدم و دیدم که و انا ارید ان اسأله ان القائم اهو المحدی ام غیره خصوصاً İmam Sadiq əleyhissalamun, İmam e, İmam Kazim əleyhissalamun, İmam Rıza bu imamların zamani dövründəki bütün ixtilaflar və İmam Mehdi əzzelellahutaala bərəcəxu şərifin e, belə desək həmin Dönəmdə bəzi insanların belə düşünməsi ki, İmam Mehdi İmam Kazımdır, İmam Mehdi İmam Sadiqdir, İmam Mehdi İmam Rıza da hətta İmam Mehdi İmam Cevad Əleyhissalamdı ki, bu cür ixtilaflar yaranmışdı və insanlar heyranlıq edidilər. Həmin insanların vəzifəsi bu idi ki, İmamə üstüç. Əzizlərimiz, İmam bu günkü gündə qeybdə olmasına baxmayaraq onun bizdən rabitəsi var. Biz ona üst tutmalıyıq. İmam Əleyhissalam ee sonuncu ee üçüncü naibinə, həm sonuncu naibinə buyurub, həm üçüncü naibinə buyurub ki, Məhəmməd Osmanlı Məhəmmədi ibn Osman əmri ee üçüncü naibi İmam zamandan soruşur ki, ee mən, yəni bizim Şiələrimiz səndən sonra kimə usttun? Fəhəmməlhəbədə sıf vəqəf hərci və irarəbat əhadəsən. İmam buyurur ki, bizim hədislərimizi riwayat edən şəxslərə üz tutun. Bizi bu günləri düz yola görsədən, əməllərimizdə düz yolu nişana verən şəxslər fəqihlərimizdir. Xüsusən bizim ibadət məsələlərimizdə, şəri məsələlərimizdə ibadətlərimiz batil olmasın deyə bizi imam zamanın o ümumi nəibləri ki var fəqihlərimizdir. Biz onlara üst tutmalıyıq. V və Onların da vəsikəsi imam zamanlandı ki, Əbdüləziz Əhsani deyir ki, mən İmam Zavad əleyhissəlamdan soruşdum ki, e, ya binə Rasulullah, ə e, ə məhtəm digər, sən səmhdi bu cür ki ihtilaflar yaranıb, insanlar sağa, sola gedirlər, hərə bir qrup, e, hərə bir şəxsin arxası ilə gedir. Mən istəyirəm səndən soruşam və daha doğru cavabı səndən əldə edim ki, peyğəmbər əhləbeytinin qaimi cü peyğəmbərin rivayətlərində var sonuncu höccətdir onun qeybəti olacaq bu cürdür sən sən yoxsa başqasıdır fəbtə fəbtədənifə qala li ya abul qase əbdul azim hasan deyir ki imam cavad alayhissalam mənə dedi ki innəl liqaim minllahu wal mahdi allazi yecib an yuntazar fi qeybatih Biz Əhləbeytdən olan qaim elə bir şəxsdir ki, onun bir uzun qeybəti olacaq və vacibdir ki, bizim Şiələrimizə onun qeybəti zamanında onun intizarında olsun. Onu gözləsinlər ki, onun nə vaxt zuhur edəcək. Və yuta fi zuhureh. O Biz Əhləbeytdən olan qaimin e zuhuru zamanında vacibdir ki bizim şialarımız ona itaat eləsinlər. Yəni İmam Əleyhissalam demək istəyir ki, mən Peyğəmbər Əhləbeytin qaimi deyiləm. O qaim ki biz Əhləbeytdəndir, onun qeybəti olacaq. Mən qeybdə dəyirəm, mən siz narozdayam, siz gəlirsiniz məsələlərinizi məndən soruşursuz. Və İmam Zaman əzəlalətaarafa rəcəhuş şərif kiçik qeybətində ki, rivayətlərdə var İmam Əleyhissalam kiçik qeybəti var və böyük qeybəti var. İmam Zaman əcələlatuhu ələ fərəcəşərif gün qeyb böyük qeybətindədir və kiçik qeybətində 4 dənə xüsusi naibi ilə əlaqələri var idi və şialarının məsələləri o naiblərə üst tuturdular şialələr və orada e, İmam Zamandan soruşurdular məsələləri. İmam Cavad əleyhissəlam buyurur ki, biz əhlibeytdən olan Mehdi o şəxsdir ki Yecib an yuntazr fi geybati. Onun geybət zamanı gərək onun intizarında olursun. Vacibdir onun intizarı çəkilsin. Ve yuta fi zuhurihi. Zuhur elən zaman onun itaəti vacibdir. Necə ki peyğəmbərin itaəti vacibdir və peyğəmbərə itaət eləmək Allah'a itaət eləməkdir. Allah Quranda buyurur ki, "Bəmən əta'ur rasul və qad əta'a Allah kim Allah'a Allahın rəsuluna itaət eləsə Allah'a itaət eləyib və peyğəmbər əhləbeytə itaat eləmək peyğəmbərə itaat eləməkdir və peyğəmbərə itaat eləmək də Allah'a itaat eləməkdir. Əhləbeytə alay salamə itaat eləmək Allah'a itaat eləməkdir. Eləmək, eləmək. Ki Hz. Əli əleyhissalamun e, haqqında da peyğəmbər buyurur ki, kim ona itaat eləsə, elə bil ki mənə itaat eləyib. Mənə itaat eləyəndə Allah'a. Və huval-salis min vuldī. İmam Zərətəli əleyhissalam buyurur ki, O mənim övladlarımdan olan 3-cü dü. İnsanlara deyin, ixtilaf edəməsinlər, məni məhdid zənn edəməsinlər. Mən daha doğru cavabı sizə verirəm ki, o mənim övladlarımdan 3-cüsüdür. İmam Zəbtdan sonra İmam Hadi (aleyhissalam), İmam Hüseyn əskere (aleyhissalam) və İmam Zaman (aleyhissalam), yəni 3-cüsüdür. Doğru cavabı Əhləbeytə (aleyhissalam) verirəm. والذي بعث محمدا بالنبوة وخسنا بالامامه اقند olsun Muhammedi peyğəmbər olaraq göndərən Allah və bizi imamətlə xüsusiləşdirən bu rivayətlərdə bu söz çox gəlir və xassana bil imama və bizi imamatla xususul xususilestiren Allah'a and olsun innehu la'ulem yebqa min ed-dunya illa yawmun vahid la tawalla Allah zalika el-yom hatta yakhruj fi and olsun imam cavad aleyhisselam abdulhasen abdulazim hasaniye buyurur ki and olsun Allah'a and olsun Muhammed'i peygamber olarak gonderen Allah'a ve bizi imamatla xususiləştirən Allah'a. Əgər dünyanın sonuna 1 gün qalsa belə, la'uləm yebqa minad-dunya illa yawmun wahid. Əgər dünyanın sonuna 1 gün də qalsa, Allah o günü o qədər uzadar, o qədər uzadar ki, həmin gündə biz əhlibeytdən olan qaimi zuhur etdizhar edir. Yəni, yəni icazə verir ki, o zühur eləsin. Yəni insanlar elə düşünməsinlər ki, ümidsiz olacaqlar. Yəni bucür ki e, elə düşünməsinlər ki, biz Əhlibeytən qaim olmayacaq və ya o qədər onun qeybəti olacaq ki, bu günkü gündə insanlar, bəzi insanlar, hətta bizim əqidədə olan insanlar da deyirlər ki, nə oldu İmam zaman zühur eləmədi? Biz öz işlərimizi icra eləməliyik. E, Zülmə qarşı e, boyun qaldırmalıyıq, zülmə qarşı mübarizə eləməliyik. Öz canımızı fəda eləsək də belə buna qarşı çıxmalıyıq. Bunlar yanlış fikirlərdir. Bizim sahibimizin zamanındır. Küpeciyə buyurun, o zamanınız ki Allah onun vasitəsi ilə, ədalətsizliklə, haqsızlıqla dolan yer üzərinin ədalətinə bərqrar eləcək. Bu riwayatlərin, əksər riwayatlərimizdə Bu mövcuddur. Bizim vəzifəmiz var. İmam zaman qeybdə olan zaman onun ümumi nâib fəqihlərimizə hər bir şəxsə də vacibdir ki, öz təqlid elədiyi fəqihin müctədidin rəyinə baxsın. Öz fikrindən, öz sinəsindən, öz ağlından gələn hökmləri icra eləməsin. Əgər burda zərrə qədər bir möhtərem bir insana zərər gələcək e, düşüncəsi varsa, ehtimalı varsa, həmin şəxsləri haramdırız, canlarını təhlükəyə atsınlar, meydanə çıxsınlar. Bizim vəzifəmiz var, biz İmam zamanının zuhurunda olmalıyıq. İmam Əleyhissalam özü deyir ki, əgər bir zaman gəlirsə sizə ki, çıxış yolu tapa bilmədiniz və zülm sizə qələbə gəlir və E, çox çətinlikdəsiz və əqidənizi qoruya bilmirsiz. Hansı əqidədəsizsə ondan möhkəm yapışın və mənim zuhurumun, bunun təzə zuhur gəlsin, çatısın və siz xilas olasınız. Bugünkü gündə biz əqidəmizi qormalıyıq. Əqidəmizdən möhkəm yapışmalıyıq. Nəinki ağlımız nə əmr eləyir ondan yapışmalı. Bizim vəzifəmiz var. Biz öz başımıza deyilik. Hətta yaqrus fihi İmam Davudəleyhissalam Abdulaziz Hasaniyyə buyurur ki, and olsun peyğəmbəri e, Muhammed peyğəmbər olaraq göndərən Allah və bizi imamətlə xüsusiləşdirən Allah. Əgər dünyanın sonra bir gün qalsa belə la təvəlləzəlikə yom hətta yəxruj fihi. Feyemla al-arza qistan və adla ka məmuli əzurun və zulmə ki, həmin günü Allah o qədər uzadar ki, O gündə Allahın höccəti biz əhlibeytdən olan qaim xaric olar və yer üzəri adaletlə bərqarar oləcək. Və inəllahə təbāraka və təala leysluh leysluha lehu amra fi leylatin. Allah təbāraka və təala bir gecədə olsa da belə onun işini tamamlayır. Onun işin e, tamamlayır və ona icazə verər, o xaric olsun və misal olaraq da budur ki, necə Ə tamam aslah amra kelimih Musa alayhissalam izah kitabisa le ahli naran feraca ve huwa rasulun nabi necəki Allah öz kəlimi yəni öz danışdığı şəxs Musa alayhissalamı bir gecədə peyğəmbər olaraq öz qovmununa rəsul olaraq öz qovmununa göndərdi Musa getdi öz qovmununa od topalasını gətirsin amma o gecədə qayıdanda Allah təala və təala tərəfindən Peygamber olarak gönderdi. İmam Cavad da buyuruyor ki, bir gece de olsa belə, Allah o gece onun işini tamamlayar ve ona izin verir ki, o sizin vazifeniz onun zuhurunun intizarında olmaqdır. Sonra İmam Cavad aleyhisselam Abdulazim Həsəniyə buyurur ki, Afzalu a'malu şiatana intizarul fərəc. Bizim şiyelerimizin ahiret zamanda en üstün aməli fərəzin intizarında olmaqdır. Nəyin ki saha sola getmək, nəyin ki toparlaşıb bir nəfərin arxasına getmək, nəyin ki ağıllarına nə gəlir onu icra etmək. Axir zamanda ən üstün əməl öz imamun fərəzin gözləməkdir ki, o zühur eləsin və vəzifəm bu günkü İmam Zaman (əleyhissəlam)ın ümumi naibləri olan fəqihlərimizdən ə o fakihlərçi onlar İmam zamanının əmri ilə, İmam zamanının qoyduğu xəttlə, yolla fakih fəqahətə çatıblar və onların səlahiyyəti var ki, nə də bizim işlərimizdə bizə yol göstərilmək. Çünki rivayətlərimizdə var ki, İmam alayhissalam buyurur ki, "Ənə hudzətullah aleykum, mən Allahın sizə hüdçətiyəm, onlar da e, mənim sizə hüdçətlərimdir ki, onlara tabe olmalısınız." Və biz əqiblərimizə və möminlərə bir tövsiyə olaraq budur ki, e, öz təqlid etdikləri müşteətlərə baxsın. Nəinki belə öz hökümün bilməyən şəxslərin arxasıysa düşüb, keçsinlər, öz imanlarını zay eləsinlər. Bu cür gözəl rivayətlər mövcuddur. İmam Əleyhissalam axirəz zamanda o şiyələrinin sifətlərini danışarkən Əmirül Mümininləm bir rivayət nəql edən Neci Əbdurrahman ibn Salid deyir ki, belə buyurur ki, Əmirül Müminin buyurdu: Əbdurrahman ibn Salid İmam Hüseynlə İmam Hüseynə alayhis salam Əmirül Müminindən buyurur ki, minna 12 məhdiyan bizdən, yəni biz Əhli Beytdən 12 dənə məhdi var. Avvəluhum Əmirül Müminin Ali ibn Əbitalib birinci. Əmirül Müminin də وآخرهم عطاس من ولد كي sonuncusu da e, Abdulrahman ibn Salid İmam Hüseyn (a.s.) Nanədinə deyir ki İmam Hüseyn belə buyurdu: Biz Əhləbeytdən 12 dənə Mehdi var. Avveluhum Ali ibn Abi Talib və axiruhum عطاس من ولد ki birinci Əli ibn Əbi Talibdir, axırincisi də mənim övladlarımdan olan 9-uncusudur ki İmam Hüseyn (a.s.) nəslindən gəlib imamat və 9 dənə imam İmam Hüseyn əleyhissəlamın zürriyyəsindən gəlib və bunun da ayrı bir bəhsı var ki, niyə imamat İmam Hüseyn əleyhissəlamın nəslindən gəldi? Və huvel imamul qaim bil haq. Ki İmam Hüseyn əleyhissəlam imam zamanın sifətlərindən say o haqq olaraq qaim imamdır. Yuhyilu bihi l arza ba'da mautiha. Ki Yer üzəri öləndən sonra Allah onun vasitəsi ilə yer üzərini dirildəcək. Necə öləndən sonra? Yəni yer üzərinin ifaqına, zuhuduna, e, müşriklərlə, kafirlərlə, fəsadla, adalətsizliklə dolandan sonra Allah onun vasitəsi ilə yer üzərinin adalətinə bərqrar eləyəcək. Necə ki bütün rivayətlərimizdə İmam Zamanın e, zuhuru haqqında danışarkən belə ki, belə rivayət var ki, yemləulla bihi lharza Gistən vəadləkamam, ullad zurna və zulm. Yəni özəri haqsız ədaləsizliklə dolandıqdan sonra Allah onun vasitəsi ilə haqq ədalətlə bərqrar edəcək. Ki İmam Əli (ə.s) buyurur ki: "Vuzhiru, yuzhiru Allah bi-d-din al-haq 'ala d-din kullih", ki Allah onun vasitəsi ilə öz İslam dininin müqəddəs e, dinin bütün dinlərdən üstün tuta qərar verəcək. Yəni bütün dinlər o zəğur eləyəndə batıl olacaq r rivayətdə var ki, e, o zuhur eliyəndə elə bir dünyanın məşriqindən və məğribindən elə bir şəxs olmayacaq ki, Allahın dinini qəbul eləməsin. İmam Əleyhissəlam buyurur ki, "Ləhū geybətun yertat tu fihə əqwam." Onun elə bir uzun geybəti var ki, orada qovumlar, insanlar irtidad əhli olacaqlar, yəni dindən çıxacaqlar və yasbət fiha ala din axerun bəzi insanlar o dində sabit qalacaqlar o insanlar ki təhlibey tələhisəlamın müqəddəs rivayətləri ilə və onların qoyduğu yolla nurlanıbılar fayuuzuna və yuqalu lahum o bizim şialarımız axirə zamanda o imam mehdinin qeybəti zamanında çox həziyyət çəkəcəklər və onlara təhzəh olaraq şialarımıza deyiləcək ki, məta hazər va'din kuntum sadiqin. Ağar siz doğru deyirsizsə, sizin imamınız varsa, qeybdədirsə və zuhur eləyəcəksə və bunun vədi, yəni vaxtı nə vaxt əgər düz deyirsizsə. İmam əleyhissalam buyurur ki, amma inna sabra fi qeybatih ala alazavat takzid bemenzilatil mucahid bisef beynəyədir rəsulullah. E, onun bu batı zamanında Səbr eləyən, yalanlara, əziyyətlərə səbr eləyən, peyğəmbərin yanında şəhadətə çatan şəxsdir. Əziz və dəyərli izləyicilərimiz, bizə ayrılan vaxt sona çatdı. Assalamu alaykum və rahmetullah və bərəkətu.